Çətinə düşəndə, dara düşəndə yolumuz üstündə işığa dönər. Kədərli gününü görsə həmin an buluda çevrilər, yağışa dönər. Ömrünün son məqam son anına dək uçar başın üstə bir quşa dönər. Gəlsə balasına bir kəsdən bəla naləyə çevrilər, qarğışa dönər. Daim övladına xeyr arzular, hər sözü duaya alqışa dönər. Bu həyatda heç bir duyğu, heç bir his ana sevgisinə bərabər olmaz. Övladına bu dünyada heç zaman anaların məhəbbəti azalmaz. Ucadır məqamı Tanrı yanında, ayağı altında cənnəti vardır. Bəşər övladının yaranmasında Tanrı tək, onun da xidməti vardır. Sevinsən gülər o, ağlasan ağlar, ilahi, gör necə xisləti vardır. Övladın bir ömür qayğısını çəkər, hər kəsin boynunda zəhməti vardır. Çəkdiyi zəhməti yerə vurana Tanrının qəzəbi, nifrəti vardır. Həyatda hər şeyin bir sonluğu var. Gördüyün nə varsa əbədi qalmaz. Günəşin də odu azalar, amma anaların məhəbbəti azalmaz. Dəyməyin ananın xətrinə heç vaxt. Xoş sözlər deyərək könlünü alın. Ona sevginizi aşkar göstərin, Tanrı dərgahına qalxın, ucalın. Bir də görərsiniz vaxt yetişmədi. Bir də görərsiniz vaxt yetişmədi, ona sevginizi indi göstərin. Gedin, sevginizi indi göstərin.